Zabit Samedov. Bəli, dəyərli izləyicilər, artıq bu sözləri idman meydançalarından eşitməyəcəyik, dəyərli dostlar. Zabit Samedov hekayəsi sona çatdı və qələbə ilə Zabit Samedov bu hekayəni başa vurdu. Braziliyalı idmançını birinci raundda nokauta salaraq kəmərə sahib oldu. Bununla da Zabit Samedov karyerasını bitirdi. O son söz olaraq təşkilatçılara təşəkkürünü bildirib, güc birlikdədir, Azərbaycanda vətəndə karyeramın son döyüşünü keçirdiyim üçün şadam, 24 ildir ki döyüşürəm, artıq karyeramı bitirirəm deyə vurğuluyub. Bəli, bu Zabit Samedovun son döyüşüydü və qələbə ilə bitirdi. Xatırladım ki, Zabit Samedov buna qədər 117 döyüş keçirib və 117 döyüşdən 107-sində qələbə qazanıb. 40-dan artıq nokaut ilə qələbə və yalnız 9 döyüşdə məğlub olub Zabit Samedov. Bir döyüşdə isə bərabərlik qeydə alınıb, dəyərli dostlar. Bəli, böyük bir idmançı idi. Azərbaycanın bayrağını zirvələrə qaldıran bir idmançı idi. Uğurlar diləyirik bu idmançımıza. Gələcəkdə öz karyerasını kino sahəsində davam etdirəcəyini bildirib Zabit Samedov. Biz də uğur diləyirik. Bu gecədə başqa idmançıların da qələbələri oldu, Alim Nəbiyev və s. idmançıların. Ancaq təbii ki, əsas görüş Zabit Samedovun görüşü idi və Zabit Samedovun qələbəsi münasibəti ilə təbrik edirik gələcəkdə. Həm vətənimizə uğurlar diləyirik. Hələlik dostlar, növbəti videoda görüşəcəyik.